İlahi, gələn günlərimizi keçən günlərimizdən xeyirli elə. İlahi, günahkar gözlərimizi qiyamətin günündə cəhənnəm odunda yandırma. İlahi, günahkar bədənlərimizi cəhənnəm odunda yandırma. İlahi, bizi bağışlamamış bugün öz dərgahından əli boş, naümid yola salma. Ailəmizdən, nəslimizdən, övladlarımızdan haqq düşməni, Peyğəmbər, Əhl-i Beyt düşməni qərar vermə. İlahi, dünyada onların ziyarətindən, qiyamətdə şəfaətlərindən bizi binəsib eləmə. İlahi, Azərbaycanımızın bayrağını dünyanın hər yerində uca elə. Xalqımızı, millətimizi, dövlətimizi hifz elə. Bu torpaqların azadlığı, müstəqilliyi uğrunda canını fəda eləmiş əziz şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpaqların keşiyində dayanan əskərlərimizi, zabitlərimizi hifz elə. Ordumuzu tezliklə qalib elə. İlahi, yaddan çıxan dualarımızı qəbul elə. İlahi, ömrümüzün son anında, qəbrimizin əvvəl gecəsində Əli əleyhissalamın nuri vilayətindən bizi ayrı sal.